təyin edilmiş növbədən kənar parlament seçkilərindən dərhal sonra, yəni seçkilər bu gün təyin olunur, səhərsi gündən başlayaraq benzinin qiymətinin, dizel yanacağının qiymətinin, metroda, avtobuslarda gediş haqqının artırılması, dərmanların qiymətinin artırılması, yer gəlmişən benzinin kölgəsində qalır, amma ən önəmli məsələlərdən biridir dərmanların qiyməti. Bunların hamısının baş verməsi onu göstərir ki, Azərbaycan hakimiyyəti heç bir real seçki keçirməyə hazırlaşmır. Bax, birinci məsələ budur. Dünyanın heç bir yerində siz görə bilməzsiniz ki, hansısa bir hakimiyyət məhz seçki kampaniyası dövründə, artıq seçki təyin olunandan sonra qiymət artımına geçsin. Ona görə də, bax, bu Azərbaycan xalqına bir mesajdır ki, heç sizin səsinizə ehtiyac da duymuruq. Mən hörmətli izləyicilərə xatırlatmaq istəyirəm ki, hətta Azərbaycanda da, baxmayaraq ki, Azərbaycanda ata və oğul Əliyevlərin zamanında heç zaman demokratik seçki olmayıb. Amma o zaman heç olmasa seçkinin imitasiyası var idi. Və seçki ərəfəsi nə olardı? Hökumət az miqdarda da olsa 10%, 15%, 20% ya əmək haqlarını, ya pensiyaları, müavinətləri artırardı. Amma indi nə baş verir? Nəinki əmək haqqı artırılmır? Nəinki büdcənin yenidən bölgüsündə hətta sosial xərclər kəsilir, üstəlik də qiymət artımına gedir hökumət məhz həmin kampaniya dövründə. Nə olardı ki, bir iki ay sonra tutaq ki, geçsəydilər bu qiymət artımına, görün o qədər özlərini xalqdan saymazyana aparırlar ki, xalqı bir heç sayırlar ki, bizə açıq mesaj verirlər hamımıza. Siyasətə qarışan, qarışmayan, müxalifət, sadə vətəndaş, heç fərqi yoxdur. Onların gözündə bizim hamımız hüquqsuz insanlarıq. Və bizim hamımıza o mesajı verirlər ki, sizin səsinizə də ehtiyacımız yoxdur, sizin mövqeyinizi də nəzərə almırıq. İstədiyimiz kimi, bəli, dəmir yumruqla sizi idarə edirik. Nə haqqınız var ki, narazı qalasınız, nə haqqınız var ki, səs verməyəsiniz və ümumiyyətlə, səsiniz də lazım deyil. Özümüz protokolları yazacaq, özümüz nəticələri müəyyənləşdirəcəyik. Bəli, budur məsələ. Birinci, bunu vurğulamaq istəyirəm. İkincisi, məhz indiki qiymət artımları həm də onun göstəricisidir ki, İlham Əliyevin iqtisadi siyasəti tam olaraq iflasa uğrayıb. Baxın, 20 ildən artıq bir müddətdə yalnız neft, qaz satıb ayaqda duran bir ölkə yenə də 20 ildən sonra da bütün ixracatının 90%-dən artığı neft, qaz gəlirləri olan bir ölkədə sadəcə neftin istehsalı azalıb deyə böyük bir iqtisadi böhran yaranıb. Bəli, həqiqətən də müəyyən bir maddi çatışmazlıq yaranıb və bu davam edəcək. Nəyə görə bu baş verir? Çünki ölkədə neft, qaz satmaqdan başqa iqtisadiyyat yoxdur. Sizi aldadırlar. O diversifikasiya haqqında nağıllar, o qeyri-neft sektorunun inkişafı ilə bağlı irəli sürülən rəqəmlər, onların hamısı xalqın başına aldatmaqdan ötürüdür. Əgər həqiqətən də bizim neftdən, qazdan kənar iqtisadiyyatımız varsa, nəyə görə bir neçə faiz neft istehsalının aşağı düşməsi belə bir katastrofik nəticəyə gətirib çıxarmalıdır? Bəli, ötən il, deməli, Azərbaycan 30 milyon ton neft istehsal edib 2023-cü ildə. Ondan bir il əvvəl 32 milyon ton neft istehsal edib. Ondan da bir il əvvəl, deməli, istehsal edib 34 milyon ton neft istehsal. Demək, son illərdə haradasa 2 milyon tona qədər azalma baş verir. İndi bu 5 ayın nəticəsinə görə də neft istehsalında azalma var və bu davam edəcək. Çünki 2010-cu ildəki o pikdən sonra, o zaman deməli Azərbaycanda neft istehsalı 50 milyon tondan artıq idi, 30 milyon tona qədər 70% düşüb 2010-cu ildən 2023-cü ilə qədər. Və bu düşmə trendi davam edəcək. Yəni bizim daha neftimiz artmayacaq. İndi əslində BP-nin qoyduğu əlavə sərmayələrlə o buruqların belə sadə ifadə eləsək, ətraflarını da, dibini, bucağını da süpürüb çıxardırlar hamısını. O son hesablardır ki, indi bizim neftdən gəlirlərimiz gəlir. Bundan sonra neft gəlirləri hər il azalacaq. Və bu hər il azalmanı Azərbaycanda real iqtisadiyyat olmadığına görə xalqın hesabına kompensasiya edəcəklər. Necə kompensasiya edəcəklər? Deməli, neft satışından gələn gəlir azalıb. Normalda, normal hökumət nə etməlidir bu vəziyyətdə? Normal hökumət o vəziyyətə düşməz. Normala yaxın bir hökumət, adekvatlığını itirməmiş bir hökumət dərhal korrupsiyanın kökünü kəsməklə bağlı tədbirlər görər. Axı bu ölkədə hər il milyardlarla manat, dollar
korrupsiyanın qurbanı olur. İsraf edilir, ölkədən oğurlanıb çıxarılır, məmurlar tərəfindən oğurlanır, hakim ailənin biznesinə gedir, onları zənginləşdirir. Ən müxtəlif üsullarla ölkədən milyardlar çıxarılır hər il. İlbəil bu proses baş verir. İndiyə qədər etdikləri bəs eləmir. Görün, hansı miqdarda Azərbaycanda korrupsiyalar baş verir. Siz Azərbaycanda korrupsiyanın miqyasını təsəvvür eləməkdən ötürü mən sizə yalnız bir neçə faktı deyim, yadınıza salın. Siz bunların hamısını bilirsiniz və o qədər çox bilirsiniz ki, artıq bicarələşmişsiniz. Və yer gəlmişkən bu çox pis cəhətimizdir bizim. Azərbaycan iqtidarını təmsil edənlər araşdırmışdılar ki, hökumətə yaxın media. Təkcə Naxçıvan Muxtar Respublikasında Vasif Talıbov və ətrafının onların iddiasına görə, bu bizim hesablamamız deyil. 35 milyard manata qədər mənimsəmə və deməli dövlət vəsaitləri hesabına varlanma hesablamışdılar. 35 milyard manata qədər. Sadəcə kasıb, ucqar, Naxçıvan, Muxtar Respublikasında belə bir mənimsəmədən söhbət gedirdi. Təsəvvür edirsiniz, həmin o ucqar, Muxtar Respublikada nazir müavinləri, şöbə müdürü səviyyəsində, Azərbaycanın nazir müavini yox, Naxçıvan Muxtar Respublikasının komitə sədri, nazir müavini, şöbə müdürü səviyyəsində 4 nəfər məmurun 500 milyon manatdan artıq mənimsəməsini bu dövlətin öz hüquq mühafizə orqanları ortaya qoymuşdu. Yəni siz təsəvvür edin ki, ölkədə korrupsiya hansı miqdarda? Və bu qədər korrupsiyanın qabağını almaq demək əvəzinə ki, yaxşı indiyə qədər geninə boluna dağıtmışıq, israf etmişik, oğurlamışıq, öz adımıza keçirib mənimsəmişik. Amma indi artıq əvvəlki neft gəlirləri yoxdur. İndi biraz insaf eləyək. İnsanların pensiyasını vermək lazımdır, əlinin müavinətini vermək lazımdır, veteranın müavinətini vermək lazımdır. Bu adamlar da dolanmalıdırlar. Bizim artıq hər şeyimiz var da. Hamısı milyarder olub. Dünənə qədər heç kim olanlar oliqarxlar, milyarderdilər. Deməli, bunu eləməli idi birinci növbədə. Eləmədilər. Çünki nəfslərinin quludular. Nəfslərinə tabi edilər. Nəfslərini özlərinə tabi etdirə bilmirlər. İkinci nə eləməli idi bu vəziyyətdə hökumət? İkinci, ölkədə heç olmasa 20-25 il ləngimiş iqtisadi islahatların önü açılmalı idi. Yaxşı, bir halda ki, dünənə qədər öyrəşmişdim bu neft iynəsinin üzərində oturmağa, yalnız neftdən gələn gəlirlər hesabına, belə deyək ki, avara həyat tərzinə, çünki başqa istehsalat yoxdur, iqtisadiyyat yoxdur. Ancaq nefti qazı satırsan, təqribən Ərəb şeyhlərində olduğu kimi, və oradan gələn pulu nə qədər istəyirsən, dağıdırsan, mənimsəyirsən, bir hissəsi ilə də dövlətin zəruri xərclərini ödəyirsən. İndi o pul azalır. Deməli, nə etmək lazımdır? Elementar adekvatlıq olan hakimiyyət, hökumət bu şəraitdə iqtisadi islahatların önünü açmalıdır. Ölkəni xarici sərmayələr üçün açmalıdır. Xarici sərmayə gəlməlidir bu ölkəyə. Hətta milli sərmayələr, hansılar ki, qaçıb gediblər. Türkiyə gediblər, Rusiya gediblər, Gürcüstana, hətta savaş içində olan Ukraynaya, Qazaxıstana gediblər sərmayələri ilə bir yerdə. Avropa ölkələrinə gediblər, o adamlara mesaj verilməli idi ki, artıq qayıdıb gələ bilərsiniz, ölkədə biznes mühiti yaranacaq. Və biznes mühitini yaratmaqla, inkişaf etdirməklə vergi bazası böyüyərdi. Real istehsal, iqtisadiyyat olardı, xidmət sektoru inkişaf edərdi, başqa sektorları inkişaf edərdi və real olaraq toplanan vergilərin hesabına, deməli, o büdcədə yaranan çatışmazlıq ödənilərdi. Amma yox, bunu eləsələr, deməli, insanlara iqtisadi azadlıq verməlidirlər. İqtisadi azadlıq veriləndə insanlar bir az özünü hakimiyyətdən asılı olmayan hiss edir. Baxın, əsas davaları nədir, əsas dərdləri nədir? İnsanların iqtisadi azadlığı olsa, onlar yeməyə çörək tapsalar, buna görə hökumətə minnət eləmək, hökumətə yaltaqlanmaq, hakimiyyətin PR-ını aparmaq, onun qabağında riyakarlıq eləmək məcburiyyətində olmasalar, bu insanlar bir qədər qəddini düzəldərlər, bir qədər daha dürüst yaşamaq istəyərlər. Bunlarda iddia yaranar ki, başqa siyasi hüquqları da olsun. Bax, bunun olmaması üçün o iqtisadiyyatı qapalı saxlayırlar. İmkan vermirlər ki, iqtisadi azadlıqlar olsun. Yaxşı, iqtisadi azadlıqlar yoxdursa, yeni dəyər yaranmır. Yeni dəyər yaranmır, ümumi daxili məhsul artmır, vergi yükü artmır, neft gəliri də azalır. Bu vəziyyətdə yaranan boşluğu bəs necə doldurmaq lazımdır? Başqa yol bilmirlər ki, yenə də dözümlü xalqımız, üst tuturlar həmin bu dözümlü xalqımıza qiymətləri artırmaq,
cərimələri artırmaq, rüsumları artırmaq, bu yolla xalqın əlindən son tikələrini alırlar. Baxın, əziz həmvətənlər, bu qiymət artımına bizi tədricən alışdırırlar. Ona görə də bəziləri bunu ironi ilə deyirlər, 10 qəpik, 20 qəpik ilə nə olacaq, insanlara toxunmaqdan ötürü ironi ilə deyirlər. Amma bəziləri həqiqətən də miqyası dərk edə bilmir. Çünki tutaq ki, metro qiymətidir, 10 qəpik artdı, avtobus qiymətidir, 10 qəpik artdı, tutaq ki, dizel yanacağında 20 qəpik artdı, demək, 92 benzində 10 qəpik artdı. Bu ilk baxışda həqiqətən də hesablamasan, onun faizlə nə olduğunu hesablamasan, ona fikir verməsən, böyük artımlar deyil. Bu şəkildə bizi alışdırırlar da həmin artımlar. Amma sən onu bütövlükdə faizlə hesablasan ki, məsələn, həmin o dizel yanacağından istifadə edən şəxsin, demək, 25% onun qiyməti artdı. Onun yanacağa xərci, bütün o böyük yük maşınları, elə belə minik maşınlarında xeyli hissəsi dizel yanacağı istifadə edirdi, onların birdən-birə 80 qəpikdən, deməli, 1 manata qədər onların artdı yanacağının qiyməti. Demək, 1/4 qədər. 1/4 qədər, 25%-dir bu. Yəni, əgər həmin sürücü, deyək ki, bir neçə gün ərzində, bir həftədə, məsələn, 80 manat ödəyirdisə, həmin o dizel yanacağını, indi 100 manat ödəyəcək. Və bunu aya hesablayın. Nəqliyyatdakı xərcləri hesablayın. Nəqliyyatdakı xərclər də həmin qaydada 25% artdı. Demək, ailə üzvlərini hesablayın, ayı hesablayın. Avropada olan o aylıq bilet demək, praktikası da inkişaf eləmir burada, yayılmır, bundan da istifadə olunmur və bütün bunların hamısı əlavə yükə səbəb olur ailələrin üzərində. Və həm də hamısı bu deyil ki, əziz həmvətənlər, çox təəssüf ki, artıq Azərbaycan girdi qiymətlərin artımı sikluna. Bu sikl davam edəcək. Deməli, ardıcıl olaraq hər şeyin qiyməti qalxacaq. Çünki elə məhsullar var ki, onun qiymətini qaldıranda o yalnız ona aid olur. Amma yanacaq elə bir məsələdir ki, yanacaq bütün məhsulların və xidmətlərin göstərilməsində istifadə olunur. Deməli, yanacağın qiyməti qalxırsa, xüsusilə də dizel yanacağının qiyməti qalxırsa, bu o deməkdir ki, ərzan məhsullarının da qiyməti qalxacaq, sənaye məhsullarının da qiyməti qalxacaq, bütün məhsulların daşıma xərcləri artacaq, bütün başqa deməli texniki xərclərin hamısı artacaq və hətta bu proses elektrik enerjisinin, qazın qiymətlərinin artmasına qədər, yenidən artmasına qədər davam edəcək. Yəni, biz artıq belə bir trendə daxil olduq, qiymət artımı. Birinci mərhələdə, niyə görə bu məhsullar oldu? Misal üçün, dərman biznesi tez özünü saldı qabağa. Dərman biznesinin hərçənd ki, bir əlaqəsi yox idi. Çox nadir bir sahə, sektor tapmaq olardı ki, yanacağın qiymətinin artmasına ən az təsiri olan, onun biri, demək ki, dərman biznesi olacaqdır. Çünki dərmanlar mütləq əksəriyyəti Azərbaycanda ümumiyyətlə istehsal olunmur. Demək, nəyə görə bəs dərman biznesi, demək ki, düşdü qabağa? Çünki o işə baxan, o işin oliqarxı hakimiyyətə daha yaxındır. Hakimiyyətə daha yaxındır. O, özünə fürsət bildi ki, o prioritet qaydada onun imkanı var ki, Cavanşir Feyziyev, məsələn, bu işlə məşğuldur. Əsas monopolist odur, hansı ki, Londonda onlarla evinin üzərinə həbs qoyulub. Baxın, orada cinayətkar kimi, cinayətkar yolla, cinayət yolu ilə, deməli, pul qazanmış adam kimi məhkəmənin təsdiq elədiyi adam burada oliqarx həyatını davam elətdirir, İlham Əliyevdən orada medal alır və böyük bir sahəni monopoliyasında saxlayır və bilir ki, hakim ailə ilə yaxındır, birlikdə işləyirlər, qazancları da birlikdədir. Ona görə də tez öz adını salıb siyahıda qabağa ki, deməli, dərmanların qiyməti birinci qalxsın. İndi bundan sonra siz baxın, hansı sahədə qiymət qalxacaqsa, siz orada bir iyerarxiya yarada bilərsiniz. Qeyd eləyin onları ki, hansı sahənin deməli, qiyməti birinci qalxacaqsa, deməli, hökumətin lap zirvəsinə o adamlar daha yaxındır, onların sözü keçir. Onlar fürsət bilirlər ki, bir neçə ayda artıq soysaq bu xalqı fürsətdir. Amma ən sonda hər şeyin qiyməti qalxacaq. Hər şeyin qiyməti qalxacaq və bu dövrə başa çatandan sonra yenidən bir daha başlayacaqlar. Yanacaq, elektrik enerjisi, qazın qiymətləri bir də qalxacaq, təzədən bütün digər qiymətlər də qalxacaq. Nə vaxta qədər? İlham Əliyev hakimiyyətdə qalana qədər. İlham Əliyev hakimiyyətdə qalana qədər sizi əmin edirəm. Azərbaycanda sosial-iqtisadi vəziyyət yaxşılaşmayacaq. Nəyə görə yaxşılaşmayacaq? Çünki
Azərbaycandakı sosial-iqtisadi vəziyyəti yaxşılaşdırmaq üçün heç bir məqsəd yönlü iş görülmür. Baxın, bu günlərdə başqa ölkələrlə, MDB ölkələri ilə Azərbaycandakı orta aylıq əmək haqqının müqayisəsi getdi. Azərbaycan 392 dollar. Hərçənd ki, bu orta aylıq əmək haqqı deyil, real olaraq Azərbaycanda. Neçə nəfər var aranızda 592 dollar ayda əmək haqqı alan 1000 manatdan artıq? Elə deyil, bu real rəqəm deyil, mən bunu bilirəm. Amma bu barədə danışmışıq. Həmin o məmurların aldığı 5-10 min manatı, nə bilim, sokarda işləyənlərin, başqa böyük şirkətlərdə işləyənlərin aldıqları 5, 10, 15 min manatlıq əmək haqqını sizin aldığınız 300, 400, 500 manatla birləşdirirlər, gəlir ölkə üzrə çıxır ki, 1000 manat, 1000 manatın üzərində orta aylıq əmək haqqı var. 592 dollar. Deməli, birinci bunu dəqiqləşdirdi ki, heç bu da real deyil Azərbaycanda, bu da pripiskanın nəticəsidir. Amma yaxşı, tutaq ki, lap elə budur. Nəyə görə? Həmin o kasıb, acından ölən ifadə İlham Əliyevindir. İlham Əliyev deyirdi ki, Ermənistan acından ölür. İndi deməli, məlum olur ki, Ermənistanda orta aylıq əmək haqqı 708 dollar. Hesablayın, 116 dollar ay ba ay, hər ay, hər bir işləyən erməninin orta aylıq əmək haqqı, həmin bax bu zəngin, altı üstü qızıl olan ölkənin orta aylıq əmək haqqından 116 dollar artıq. O cümlədən yenə də kasıb, ciddi təbii sərvətləri olmayan Gürcüstanda 694 dollar, 102 dollar da Gürcüstanda artıq. Amma Ermənistanda daha çox. Təsəvvür edirsiniz, yarım blokada vəziyyətində. Heç bir təbii sərvətləri yox. Həqiqətən də, gerçəkdən də kasıb və kasıb olmalı olan ölkədə bizdən 116 dollar artırdır orta aylıq əmək haqqı. Xəzərin o tərəfində, Qazaxıstan. Yaxşı, biz bilirik ki, Orta Asiyaya getdikcə vəziyyət bütün mənalarda pisləşir. Amma Qazaxıstanın orta aylıq əmək haqqı 809 dollar. Qazaxıstanın nəyin hesabınadır pulu? O da neft satır, biz də neft satırıq. Amma onun neft satdığı neftin hamısı oğurlanmır. Orada da var oğurluq, korrupsiya. Amma bu miqyasda deyil. Ona görə də baxın, hesablayın. Deməli, 217 dollarda hər ay Qazaxlar bizdən artıq alır. 217 dollar. Az puldu, bizim minimum əmək haqqından xeyli artıqdır. Hər bir nəfərin aldığı. Yaxşı, biraz da o tərəfə keçək. 2 il yarımda savaş içində olan, dünya tərəfindən ağır sanksiyalara məruz qoyulmuş, trilyonlarla dollar pul itirmiş, Rusiyada orta aylıq əmək haqqı 948 dollar. Azərbaycandan nə qədər artıq oldu? 356 dollar Azərbaycandan artıq. Niyə? Niyə də? Bunun bir cavabı olmalıdır, yoxsa yox? Yaxşı, Qazaxıstanı da qoyduq qırağa, Gürcüstanı da, Rusiyanı da, Ermənistanın izahatını versin İlham Əliyev. Ermənistanın izahatını versin ki, o acından ölür dediyi o məğlub ölkədə nəyə görə? 709 dollarda orta aylıq əmək haqqı Azərbaycanda. Altı da, üstü də sərvət olan. Dünyaya xam mal satmaqla məşğul olan, 100 milyardlarla dollarlıq neft-qaz satmış dünyaya ölkədə 592 dollardır Azərbaycanda orta aylıq əmək haqqı. Çünki idarə etmə yoxdur. Çünki Azərbaycan hökuməti yalnız həmin o neftdən, qazdan gələn gəlirləri israf etmək, mənimsəmək və ən bacarıqsız formada istifadə etməklə məşğuldur. Və belə bir hakimiyyət qaldıqca, davam etdikcə çox təəssüf ki, bir tərəfdən də neft hasilatı azalacaq və çox təəssüf ki, bizim sosial vəziyyətimiz pisləşəcək, xarici borclarımız artacaq, qiymətlər artmaqda davam edəcək, hətta bir də gördünüz ki, bir müddətdən sonra devalvasiya da oldu. Ona görə də bilmək lazımdır ki, əlçən vətənlər, o məşhur söz vardı, ha, Azərbaycanların arasında bir ara xüsusi xidmət orqanlarının vasitəsilə yayılmışdı ki, mən siyasətə qarışmıram, siyasətə qarışmayayım, öz həyatımı yaşayayım. Heç kim öz həyatını yaşaya bilməyəcək. Baxın, indi o siyasətə qarışmayanlarla Azərbaycan hakimiyyəti özü indi onların cəzasını verəcək. Hamımızın cəzamızı verəcək. Necə? Ölkəni səfalətə tərk etməklə. Ölkənin sosial-iqtisadi vəziyyətini aydan aya, ildən ilə daha da pisləşdirməklə.